Dubl 1. Salam, xoş gördük hörmətli tamaşaçılarımız, pasiyentlərimiz və izləyicilərimiz. Bugünkü verilişimizin qonağı üst sənə cərrahı, cərrah stomatolog Hüseyin Zadə Hüseyindir. Bugünkü verilişimizin mövzusu ağıl dişləridir. Ağıl dişləri haqqında pasiyentlərin verdiyi ən çox olan suallar barədə bugün danışacaq. Xoş gəlmişsin Hüseyin. Çox sağ ol, hər kəsi salamlayıram, bütün tamaşaçıları. Əslində maraqlı layihədir. Mənim aparmağıma baxmayın, Hüseyin daha çox verilişlər aparır. Ona görə bu dəfə mən sıxılmağa başlayıram. Həqiqətən maraqlı formatdır. Çünki belə deyək, sosial şəbəkələrdə çox sayılı dırnaq arasında desək, həkimlərin reklamları var, onların fikirləri var hər hansı bir iş barəsində. Amma Elnur doktorun təşəbbüsü çox maraqlı təşəbbüsdür. Əslində biz bir neçə ay bundan əvvəl bunun haqqında danışmışdıq. Profesionallar tərəfindən hər hansı bir stomatoloji prosedurların düzgün dəyərləndirilməsi. Mən ancaq çay qoyamda, sən bütün... Siz xarş edəm, çayı kəsməyəm. Çaydan içmək olar? Buyur, buyur. Teşəkkür. Amma veriliş boyu yatıb eləsən, bir şey çaydan. Hüseyin doktor, ağıl dişləri mövzusu hələ də aktualdır. Maraqlı məqama toxundun, Elnur. Əslində, üst sənə cərrahiyyəsi kafedrasında olanda, yəni biz təhsilimizi davam etdirəndə böyük əməliyyatlarda iştirak edirdik, onkoloji xəstəliklər oldu, plastik cərrahiyyə, rekonstruksiya və s. Amma hər gün bizim şəxsi təcrübəmizdə ağıl dişlərindən bizə müraciət edən xəstələr var idi. Və bu istər sadə belə deyək, şəkildə olsun və yaxud da ağılaşmış şəkildə bizə müraciət edirlər və bu da onu göstərir ki, bu mövzu hələ də aktualdır. Hüseyin doktor, ağıl dişi nədir və nə zaman çıxır? Hər bir sənədə 3 böyük ağıl dişi olur. Bəzi adamlar buna malyar dişi də deyir. Və sonuncu, yəni ən arxada olan dişimiz ağıl dişidir. Ağıl dişinin ağıl ilə əlaqəsi var ya, yox? Ağıl dişinin ağılla heç bir adiyyəti yoxdur. Sadəcə olaraq ədəbiyyatlar bildirir ki, ağıl dişinin çıxmaq müddəti 14-25 yaş arası olduğuna görə və bu dövrdə insan artıq özünün dərk etmə qabiliyyəti var və özü artıq, belə deyək də, ağıllanıb. O dövrə düşdüyü üçün ağıl dişi deyirlər, amma yəni bunun heç bir ağılla heç bir adiyyəti yox. Yəni bəs ağıl dişi, yəni yaşlı vaxtlarda çıxdığı üçün, yetişmiş vaxtlarda çıxdığı üçün ağıl dişi də ola bilər? Bəzi insanlar var, mənim təcrübəmdə olub, 73 yaşında bir qadının 4 dənə retensiyon halda köpək dişi olub, uzun müddət protezin altında olub və yəqin ki, o xanımda artıq o ağıl dişi sahibdir. Ağıl dişi sahibdir. Demək, ağıl dişləri dedin ki, 14-25 yaş arasında çıxır. Və bu çıxma prosesi pasiyentə narahat edilmi, ağrılıdırmı və nə etməli? Gözəl sualdır. Ümumiyyətlə, son 100 ildə ağıl dişlərinin çıxma prosesi biraz çətinləşir. Çünki bizim qida rasionumuzda artıq yumuşaq qidalar çox olduğuna görə bizim çənələrimiz artıq əvvəlki ölçüdə deyil, daha biraz kiçik olur. Çeynəmə əzələlərimiz daha az yükləndiyinə görə bizim çox vaxt dişlərimiz ya tam retensiya halında çənə sümüğünün içərisində və yaxud da natamam halda olur. Amma keçmiş dövrlərin insanlarında demək olar ki, ağıl dişləri retensiya halında olmamış. Və alimlərin araşdırması onu göstərir ki, bəlkə də gələcək 100 il sonra, 200 il sonra ümumiyyətlə ağıl dişlərin mayası olmadı. Gözləyək görək. Ağıl dişləri bildirdiyim kimi çox hallarda çıxma çətinliyi olur. Çünki diş sırasında yer olmadığına görə ağıl dişdə çıxan zaman bəzi çətinliklər yaradır. Bu nədir? Qonşu dişlərə travma verir, onları sıxır və təbii ki, bizim diş sıramızda əyilmələr baş verir. Bəzi insanlar, yəni bizə müraciət edən insanlar və yaxud da ekran qarşısında bizi izləyən insanlar özləri bir xatırlasın, əvvəl diş sırası necə düz idi və ağıl dişlərə çıxandan sonra diş sırasında əyiliklər baş verir. Bəli, və bu da ağıl dişlərindən çox vaxt asılıdır. Ona görə ağıl dişləri çıxan zaman əgər diş sıramızda qüsur, diş sıramız genişdirsə, tam çıxacaq. Hüseyn, yuxarı ağıl dişi çəkilməsi daha rahatdır, yoxsa aşağı ağıl dişi? Ədəbiyyat araşdırmalarına görə yuxarı ağıl dişlərinin çəkimi daha rahat olur və onların lap retensiya halında, yəni çənə sümüğünün içində olsa da belə
çəkimi rahatdır. Düzdür, orada da ağırlaşmalar ola bilər. Haymer boşluğuna yaxındır. Tuber var, orada anatomik qalınlaşma var və s. Amma alt çənənin retinsiya alanında olan dişlərini çəkmək daha çətindir. Daha çətindir. Ağıl dişləri çəkilmədikləri zaman, yəni çıxdı, çəkilmir. Hər hansı bir fəsadı ola bilirmi? Ağıl, deyəlim ki, ağıl dişimiz natamam çıxıb, natamam retinsiya alanındadır və əyri şəkildə dayanır. Daim ora yemək, qida qalıqları daxil olur və həmin nahiyədə diş ətində qızarmalar, mütəmadi şişkinliklər ola bilər, perikarent olur. Dişin ətrafında olan diş əti tez-tez iltihaqlaşır, şişkinlik və s. olur. Təbii ki, ev şəraitində ilkin vaxtlarda qarqaralar etmək lazımdır, amma mütləq həkimə müraciət etmək lazımdır. Əgər ağıl dişi retensiya halındadırsa və mütəmadi biz ağırlar hiss ediriksə... Retensiya nə demək? Retensiya dişin tam çənə sümüyünün içərisində, diş ətinin altında yerləşməsinə deyilir. Yəni, ağız boşluğuna biz gözlərimizlə baxan zaman orada həmin dişi tapmırıq. Amma çənənin içində? Çənənin içində. Bu tək ağıl dişlərinə aid deyil. Retensiya halında bütün dişlərimiz qala bilər. Amma statistikaya görə ən çox köpək dişləri və ağıl dişləri qalır və bunların içində də ağıl dişləri birinci yerdədir. Ağıl dişləri əgər vaxtında çəkməsə, bəzi fəsadlar baş verə bilər. O nədir? Dişin ətrafında kistalar əmələ gələ bilər və həmin nahiyədə çənə sümüyündə böyük defektlər ola bilər, daha ağır fəsadlar verə bilər. Yəni, biz ekrandan göstərə bilmirik, amma mənim məruzəm vardı, siz bilirsiniz. Orada mən o şəkil, slayt şəklində göstərmişdim və yaxud da ki, mütəmadi qonşu dişi travma verdiyinə görə artıq qonşu dişdə kariyes, gələcəkdə isə çəkilməyə səbəb ola bilər. Bu baxımdan ağıl dişləri əgər retensiya halındadırsa, mütləq onun çəkilməsi göstərişdir. Ağıl dişlərini indi çəkdik. Çəkən zaman hansı fəsadlar baş verir? Yəni, ağıl dişləri çəkiləndə hansı fəsadlar? Gözəl sualdır. Ağıl dişinin ümumiyyətlə çəkinmi, əgər retensiyon haldadırsa, bunu ixtisaslaşmış həkimin etməyə daha məsləhətə uyğundur, məqsədə uyğundur. Çünki bu cərrah stomatolog ağız boşluğunun anatomiyasını daha yaxşı bilir, ağırlaşmasını daha yaxşı bilir və ağırlaşmalar özü də əməliyyat zamanı və əməliyyatdan sonraki ağırlaşmalar ola bilər. Əməliyyat zamanı hansı ağırlaşmalar ola bilər? Hər hansı bir anatomik boşluğa düşə bilərik, dişin kökü əzəl altına gedə bilər, dil altına gedə bilər. Aşağı çənəmizdə çənə altı sinir keçir ki, əməliyyat vaxtı biz onu zədələyə bilərik, kompres edə bilərik, sonra uzun müddət geriyə dönən və dönməyən keymələr ola bilər. Bu baxımdan da ixtisas üzrə cərrah stomatolog çəksə daha məqsədə uyğundur. Amma bu demək deyil ki, bunu ümumi profilli stomatolog çəkə bilməz. Bəs ağıl dişi çəkəndə çənə qırıla bilər, çənə yerindən çıxa bilər? Bizim təcrübəmizdə biz bir nömrəli şəhər klinik xəstəxanasında işləyən zaman, Semaşka deyirlər, orada hansısa Azərbaycan regionlarından birində çənə sümüyünü sındırmışdılar ağıl dişini çəkən zaman. Oynaq çıxıqları ola bilər. Yenə deyirəm, diş ətinin cırılmış yaraları olur, əzilmiş və cırılmış yaraları ola bilər. Çəkən zaman kəlbətin və yaxud da elevator deyirlər biz alətlər yumuşaq toxumalara zədələyə bilər. Bu baxımdan da hətta tüpürcək vəzinin zədələnməsini görmüşəm, çən altı tüpürcək vəzinin. Ona görə daha yaxşı olar ki, ixtisaslaşmış həkim bunu etsə daha məqsədə uyğundur. Ağıl dişini çəkən zaman narkoz yoxsa yerli çəkimi necə çəkirsiniz? Və qorxan pasiyentlər var. Bəli, ağıl dişi çəkimi, belə deyək, standart əgər, yəni vurguladım ki, əgər ağıl dişi diş sırasında yerləşirsə, ağız boşluğunda tam yerləşirsə, bunu adi diş çəkimi kimi icra etmək olar. Adi yerli anesteziya, yəni normal dişinizi müalicə edən zaman necə anesteziya olunursa, keyidilirsə, həmin şəkildə də proses gəlir. Yox, əgər ağıl dişi retensiyon haldadırsa, yəni çənə sümüyünüzün içərisindədirsə, bu zaman da həm yerli anesteziya etmək olar, normal şəkildə, həm də sedasiyon anesteziya altında bəzi qorxan xəstələrimiz var, bəzən diskomfort hiss eləmək istəmirlər, deyilər, doktor, mən istəyəm, relax şəklində olum, əməliyyat edilsin və bu zaman biz xəstənin istəyənlə asılı olaraq sedasiya və yaxud da ümumi anesteziya altında, çünki bəzən olur, eyni vaxtda 4 dişini çəkmək iqtidarı olur. Eyni vaxtda bütün dişləri ağıl dişdən çəkmək olur. Çəkmək olar, bəli. Yəni, təcrübə göstərir ki, çəkmək olur. Yəni, zərurət yaransa. Bəli, zərurət yaransa və yaxud da xəstə, belə deyək, xaricdə yaşayır və yaxud da regionda yaşayır, gələb gedə bilmək. Biz anesteziya edirik, ya ümumi anesteziya, ya sedasiya anesteziya
və 4 dişini də çəkib. Bu sağ dərəcədir. Bəs ağıl dişinin sağalması necə gedir? Onun üçün nəyələmək lazımdır ki, daha çox tez sağalsın? Bəli, əgər definisyon ağıl dişidirsə, biz təbii ki, diş ətimizi kəsirik, oradan çənə sümüyünü bir az yonuruq. Bəzi hallarda tacını qırıb hissəsə çıxardırıq və yaxud tam şəkildə çıxardırıq və tikiş qoyuruq, həkim evə təyinat verir, antibiotik verir, düzdür, əməliyyatın ağırlığına görə dəyişir, antibiotik ağır kesir və qarqara eləyir, o hər bir xəstə individual xarakter daşıyır, heç bir əməliyyat, heç bir belə deyək ki, diş müalicəsi eynilik daşımır, üzvü protokol var, o protokola uyğun işləyirik və evə təyinat verir, qarqara falan. Və xəstə də məcburdur ki, onları vaxtı-vaxtında eləsin, əks halda fəsadlar baş verə bilər. Bir də bəzi hallarda olur ki, bəzi pasientlər bu və ya digər səbəblərdən ağıl dişə ağrıyan zaman gəlmirlər. Onu gecikdirirlər, gecikdirirlər. Və yaxud da hər hansı bir metod varmı ki, evdə nə bilim, üzərliyinlə filanla ya soğan qoymaq filan belə şeylərlə ağrı keçsin eləsin, həkimə gəlməyəsən? Bəli, əfsuslar olsun ki, ev şəraitində uzun müddət, uzun illər hətta mütəmadi ağıl dişi ətrafında şişkinlik olur, qızartı olur, ağrı olur. Özləri bilmədən də antibiotik qəbul edirlər, müxtəlif qarqaralardan istifadə edirlər. Hətta bir çoxları spirt kompresləri də qoyurlar. Olmaz. Xeyr, olmaz. Bu, belə deyək də, diş çəkim prosesini ertələyir. Amma ağız boşluğunda da daxildə gedən prosesləri daha da dərinləşdirir və az öncə söylədiyim ki, böyük fəsadlar verə bilər. Çənə sümüyündə böyük kistə əmələ gələ bilər həmin proses zamanı. Qonşu diş artıq tam zədələnmiş ola bilər. Artıq biz orada bir diş yox, iki diş birdən itirəcəyik. Ağız dişini çəkmək üçün həkimdən nə tələb olunur? Yəni, hansı həkimlər çəkə bilər? Müsahibəmizin əvvəlində mən vurguladığım kimi ağıl dişi, ümumiyyətlə retensiyon dişlər, az öncə söylədiyim kimi retensiyon halda olan dişləri, yəni həm köpək dişi ola bilər, həm kiçik ağız dişləri ola bilər, hər hansı bir dişlər retensiyon halda ola bilər. O cümlədən də ağıl dişlərimiz ola bilər. Ümumiyyətlə ağıl dişlərini, retensiyon ağıl dişlərinin çəkimi mütəxəssis tərəfindən, yəni ixtisası olan cərrah stomatoloq tərəfindən çəkilməsi tövsiyə olunur. Bəzi hallarda pasientlər deyir ki, ağıl dişini müalicə elətdirmək olmaz, onu ancaq çəkmək lazımdır. Bu barədə nə deyə bilərsən? Bizə də xəstələr müraciət edir və onlarda elə bir təəssürat var ki, ağıl dişi lazımsızdır. Onu da əvvəllər, belə deyək də, Azərbaycanda cərrah stomatologiya sahəsi əvvəllər çox az olub, ancaq ixtisaslaşmış Azərbaycan Tibb Universitetinin ağız döşəyən cərrahiyyəsi kafedrasında olub və həkimlərin təkmilləşmə universitetində olub. Yəni, belə deyək, ümumi respublika üzrə üstlənin cərrahları az olub və o vaxt hər həkim ağız dişini müalicə edə bilmirdi və yaxud da düzgün çəkə bilmədiyinə görə və belə deyək, xəstəni başlarına eləmək üçün deyirlər ki, ağıl dişi lazımsızdır, onu heç müalicə etmək olmaz, çəkib atırlar. Amma müalicə eləmək olmaz. Bəli, müalicə, əgər diş sırasında normal yerləşirsə, funksional cəhətdən bizə bir köməyi varsa, əgər kares varsa, onu müalicə eləmək olar. Tamam. Yox, əgər bu diş çəkiləsidirsə, təbii ki, o diş çəkiləcək. Bəs ağıl dişini çəkmək nə qədər vaxt aparır? Ağıl dişini çəkmək, əgər ağız boşluğunda yerləşirsə, belə deyək də, diş keyiyəndən sonra 3 dəqiqə ilə 10 dəqiqə arası çəkə bilər. Bu da gəlindirən fərdi xüsusiyyətdaşı. Amma retensiyonda olan dişlər, belə deyək, 15 dəqiqə ilə bəzən saat yarıma qədər çəkə bilər. O da onun yerləşdiyi nahiyədən asılıdır. Hüseyin, ağıl dişi barədə pasientlərə, izləyicilərə nə tövsiyə edə bilərsən? Bir. Mütləq hər 6 aydan bir stomatoloq müayinəsində olmalısınız. Bu bizim gələcəkdə ağız boşluğunda baş verə biləcək hər hansı bir ağırlaşmalar, hər hansı bir Allah eləməsin, onkoloji xəstəliklər və digər yaranıb biləcək ağır xəstəliklərin qarşısını alır. İlk həkim görür də belə. Bəli. Onun üçün yəni ağız boşluğunda ola bilən hər hansı bir dəyişiklik ilk stomatoloq görür. Sonra 2. Çalışın özünüzün ilk həkimi olun. Yəni ağız boşluğunda hər hansı bir dəyişiklik görsəz, mütləq yenidən həkimə müraciət edin. 3. Artıq ağıl dişiniz, əgər retinisi halındadırsa, siz görürsünüz ki, ağıl dişi çıxa bilmir, mütəmadə orada ağrılar var və yaxud da diş sırasında artıq əyilmələr baş vermək istəyirsə, qətiyyən qorxmadan
stomatologa müraciət edin. Və bunu adiyyatı mütəxəssisə, yəni cərrah stomatologa müraciət etsə, daha məqsədə uyğun. 4. Əməliyyat əgər olunubsa, əməliyyatdan sonra mütləq həkimin yazdığı reseptə uyğun əməl edin. Dərmanları vaxtında içir. Sağalma qəşək qaydasında. Bəli, sağalma prosesi daha ağırsız və sürək. 5-ci. 5-ci, ucuz reklamlara aldanmayın. Mütləq bu üzrə uzun illər iş təcrübəsi olan cərrah stomatologa və yaxud da adiyyatı olan stomatologa müraciət edin. Ucuz reklam deyəndə nəyə nəzərdə tutursan? Söhbətimiz əsnasında mən tez-tez vurğuladım ki, sosial şəbəkələrdə ucuz reklamlar və s. var. Əfsuslar olsun ki, günümüzdə diplomu olmayan, diş texniki olub amma stomatolog kimi işləyən və yaxud da hələ də tələbə olan amma Instagramda, Facebookda və digər sosial şəbəkələrdə özünü təcrübəli həkim kimi reklam edən şəxslər var. Hüseyn, yaxşı həkimi necə seçmək olar? Yəni, Instagramdan axtarmaqla ya sosial necə axtarmaq lazımdır yaxşı həkimləri? Ən yaxşı, belə deyək, reklam xəstənin tövsiyə etdiyi digər xəstədir və o artıq bu prosedurları keçir və digər yaxınlarına, ətrafındakı insanlara bu həkim haqqında öz müsbət fikirlərini söylür. Təbii, hər bir həkim Instagramda öz səhifəsi var, öz işlərini reklam edir və yaxud da öz işlərini paylaşır. Bir araşdırma etsinlər, müəyyən etsinlər ki, bu şəkillər öz şəkilləridirmi? Çünki, yenə deyirəm, o məqarası diplomsuz həkimlər başqa insanların, başqa həkimlərin, xarici həkimlərin şəkillərini öz səhifələrində paylaşıb reklam edirlər. Yəni, öz səhifələrində başqa olmayan başqa şəkilləri reklam edirlər. Bu baxımdan da siz biraz araşdırmanızı etsəz, tələsmədən bunu etsəz daha məqsədə uyğun. Ümumiyyətlə, təşəkkürümü bildirirəm bir daha. Çox maraqlı oldu, gözəl ortamdır, təbiətdir, gül çiçəyi ətrafında, gözəl çayınız var. Bu içrəsi deyil, amma gözəl çaydır. Zəhvət edirəm, çiçəklərdən hazırlanır, çox gözəl və dadlı çaydır.